Uzun müddətdir ki, Azərbaycan-Ermənistan iki tərəfli danışıqlarında Ermənistanın anti-sülh siyasəti ucbatından fasilə yaranmışdı. Fevralın 17-sində Münxen Təhlükəsizlik Konferansı çərçivəsində Azərbaycan Prezidenti İlham Əliyev və Ermənistan Başnaziri Nikol Paşinyan arasında görüşdən sonra prosesə yenidən start verilməsi barədə qərar qəbul olunmuşdu. 28 fevral 2024-cü il tarixində Ermənistan və Azərbaycan Xarici İşlər Nazirliklərinin başçılarının Berlində görüşü baş tutdu. Almaniyanın Fransadan fərqli olaraq sülh prosesində neytrallıq nümayiş etdirdiyini Prezident İlham Əliyev fevralın 28-də Alman İqtisadiyyatının Şərq Komitəsinin sədri Mikhail Harms'ın rəhbərliyi etdiyi nümayəndə heyətini qəbul edərkən də qeyd etdi. Kansler Scholz'un təşəbbüsü ilə Münxendə Nikol Paşinyanla keçirilən görüşün sülh prosesinə dinamizm gətirilməsi baxımından önəmini vurğulayan dövlət başçısı Almanya tərəfinin təklifi ilə Xarici İşlər Nazirləri arasında Berlində görüşün keçirilməsinin də Azərbaycanın tərəfindən dəstəkləndiyini qeyd etdi. Fransa Azərbaycana qarşı çirkin fəaliyyətini davam etdirməkdədir. Açıq-aşkar görünür ki, regionda sülhün bərqərar olması rəsmi Parisə sərf etmir. Fransa Cənubi Qafqaz regionuna geosiyasi rəqabət gətirməyə çalışır və bunun üçün Ermənistanı Azərbaycana qarşı yeni müharibəyə təhrik edir. Qərb hər vəclə Ermənistanı müharibəyə təhrik etməklə bölgədə sülh prosesinə əngəl törədir. Son dövrlər Qərb mediasında güya Azərbaycanın Ermənistana qarşı hücuma hazırlaşması ilə bağlı şayələrin ortaya atılması da Qərbin məkirli planından xəbər verir. Ermənistanda yerləşdirilən Avropa İttifaqının sülh missiyası isə anti-sülh fəaliyyəti ilə gündəmdədir. Missiya son dövrlər açıq şəkildə anti-Azərbaycan bəyanatlar səsləndirir. Eyni zamanda Rusiyanı, onun ölkədəki hərbi kontingentini hədəfə alır. Azərbaycan müharibəyə hazırlaşır kimi cəfəng iddialar irəli sürən Ermənistan hökuməti özü revanşist hisslərlə yaşayır. Biabırçı məğlubiyyətindən hələ də nəticə çıxarmayan rəsmi İrəvan, qərbdəki erməniyəpərəst qüvvələrdən dəstək alaraq, əsrlərdir boyunduruğu altında olduğu Rusiyadan da üz çevirməyə başlayıb. Bu vəziyyət isə Ermənistanın daxilində də bir mənalı şəkildə qarşılanmır. Azərbaycan bugün regionda yeni bir reallıq formalaşdırıb. Bu reallıq Ermənistan və onun havadarları tərəfindən qəbul edilməlidir. Ermənistan özünə yeni müttəfiqlər axtarmaqdansa, sülh üçün səy göstərməlidir. Azərbaycanla etibarlı əməkdaşlıq regionda təhlükəsizliyə, sabitliyə və rifaha xidmət edə bilər. Prezident İlham Əliyev 26 fevralda Xocalıda Ermənistana buna dair son sözünü dedi. Sərt xəbərdarlıq etdi. Onlara yeganə çıxış yolunu göstərdi. Stat. Yeni yiyə axtarışında olan, onun qucağına sığınan Ermənistan bilməlidir ki, yeganə yol Azərbaycanın bütün şərtlərini qəbul etmək və Azərbaycana qarşı ərazi iddialarından əl çəkməkdir.